İndi isə ərazidə olan və yüklərin daşınması prosesini izləyən əməkdaşımız Fərdin İsazadə ilə bağlantı yaratmağa çalışacaq. O bizə ətraflı məlumat verəcək. Salam Fərdin, buyur, eşidirik səni. Salam Günay, salam əziz tamaşaçılar. Bəli, biz hazırda Ağdamxan kəndi yolundayıq. Bizim arxamızda elə Ağdamdan gələn yoldur və bugün 18 sentyabr tarixində təxminən 2 saat öncə, saat 7 radələrində bu yoldan Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 3 avtomobil hərəkət edərək Xankəndi istiqamətində getdilər. Onu da qeyd edək ki, bura keçmiş Əsgəran, hazırda isə Xocalı rayonunun administrativ sərhədidir, yəni Ağdam rayonu ilə Xocalı rayonunun administrativ sərhədidir. Bu keçidə paralel olaraq Laçından da sərhəd buraxılış məntəqəsindən eyni sayda, yəni 3 avtomobil, biri yük avtomobili olmaqla Azərbaycan Respublikası ərazisinə daxil oldu şərti sərhəd bölgəsindən. Onu da qeyd etmək lazımdır ki, buradan keçən avtomobillər hər hansısa bir yoxlama keçmədən keçib getdilər. Çünki burada incə bir məqam var. Ağdam-Xankəndi yolu Azərbaycan Respublikasının daxili yoludur. Və qeyd etmək lazımdır ki, həmkarımız Günay Namazovanın göstərdiyi kadrlarda əziz tamaşaçılar gördüyümüz kimi həmin avtomobillər, Beynəlxalq Qızılxaç Komitəsinə məxsus olan avtomobillər Laçın sərhəd buraxılış məntəqəsində yoxlamadan keçib, ondan sonra Xankəndi istiqamətində hərəkət etdilər. Bu da ondan xəbər verir ki, Azərbaycan Respublikasının ərazisinə daxil olan hər hansısa bir yük, fərqi yoxdur bu yüklər. Tibbi ləvazimatı və yaxud da ki, digər yüklərdir, mütləq şəkildə gömrük prosedurunu keçməlidir və yoxlanmalıdır. Onu da qeyd etmək lazımdır ki, Azərbaycan Respublikasının ərazisinə gələn hər hansısa bir yüklərin bir kvotası var. Əlindən daşınan yüklər, məsələn, adam başına 50 kilogram təşkil edir və yaxud da ki, 1500 dollar məbləğində bir kvota var ki, gətirilə bilər. Burada da, yəni bugün keçirilən yüklərdə Azərbaycan Respublikasının, Azərbaycan hakimiyyətinin bir humanistliyini biz müşahidə etdik ki, keçilən, aparılan tibbi ləvazimatlar, Beynəlxalq Qızılxaç Komitəsinin bəyan etdiyi həmin o tibbi ləvazimatlar, təbii ki, bu məbləği və bu kvotanı aşırdı, amma buna rəğmən Azərbaycan Respublikası hər hansısa bir məhdudiyyəti onun daşınmasına qoymadı. Bu, bir daha təkrar edək, Azərbaycan Respublikasının, Azərbaycan hakimiyyətinin humanistliyindən xəbər verir. Bu məsələnin bir tərəfi. Məsələnin digər tərəfi ondan ibarətdir ki, bundan öncə də bu yoldan artıq bir dəfə istifadə olunmuşdu. Bu da Rusiya Federasiyasına məxsus beynəlxalq Qızılxaç cəmiyyətinə məxsus bir avtomobili idi ki, yenə də Ağdam-Xankəndi yolu ilə hərəkət etmişdi. Bu da təsadüf edirdi sentyabr ayının 12-sinə. O da bu ərazidə 3 gün qaldıqdan sonra hərəkət etdi və Üzüxan kəndinə getdi. Onu da qeyd etmək lazımdır ki, gördüyümüz kimi burada hələ də Azərbaycanın Qızıl Aypara cəmiyyətinə məxsus 2 avtomobili dayanmaqdadır və avqust ayının 29-undan bu avtomobillər burada keçid gözləyirlər və buna baxmayaraq bugünə kimi hələ də Xankəndi istiqamətinə buraxılmırlar və bu hal ondan xəbər verir ki, Xankəndidə bugünkü gündə də qalmaqda olan revanşist Hülya ilə yaşayan bir qrup zümrə bu avtomobillərin Xankəndinə getməyinə maneçilik törədir. Və mən indi buradan operatorumuzdan da xahiş eləyəcəm göstərsin. Beynəlxalq Qızılxaç Komitəsinin Xankəndi istiqamətində gedən avtomobilini müşahidə edirəm ki, artıq geri qayıdır. Bu da təxminən 2 saat 10 dəqiqə vaxt tutdu onun gedib, yükləri boşaldıb qayıtmasına və bir xoş təsadüf oldu ki, bizim canlı yayımımızda bu təsadüfü biz lentə ala bilirik və sizə əziz tamaşaçılar həmin bu kadrları göstəririk ki, yüklər artıq boşalıb və geri qaytarılır. Budur Rusiya sülh məramlı kontingentinin
nümayəndələrini də görürsüz, həmin avtomobili qarşılayan və çox güman ki, indi qarşımızdakı şlaqbaumu açacaqlar və bu avtomobil buradan, bu ərazidən keçib gedəcək yenidən üzü Ağdam istiqamətinə. Qeyd edək ki, Ermənistan hakimiyyəti humanitar yardım bəhanəsi adıyla Azərbaycan ərazisinə qeyri-qanuni yüklərin daşınmasını həyata keçirmək istəyirdi və bu halda 26 iyul tarixinə təsadüf etmişdi. Biz elə həmin tarixlərdən etibarən Laçında da sərhəd buraxılış məntəqəsində canlı yayımlarımızda da qeyd etmişdik. Bir daha təkrar edək ki, Azərbaycanın hər hansı bir bölgəsində humanitar böhran yaşanmır və Azərbaycanın humanitar yardımla bağlı hər hansı bir ölkəyə və yaxud da ki, beynəlxalq təşkilata müraciətləri olmayıb ki, istər Ermənistan hakimiyyəti, istərsə də digər bir ölkə Azərbaycana humanitar yardım göndərsin və buradan keçən yüklərin humanitar yardım konsepsiyasına bugün keçən yüklərdən təbii ki gedir söhbət və sentyabrın 12-sində keçən Rusiya Qızılxaç cəmiyyətinə məxsus avtomobildən gedir söhbət. Heç bir humanitar məqsəd daşımayan yüklər idi, sadəcə olaraq bir yardım ərzaq tədarükü idi ki, qarşıya qoyulan o spekulyasiyaların qarşısı alınsın. Budur, növbəti dəfə bir daha təkrar edək. Azərbaycan tərəfi öz humanistliyini göstərdi və sözümüzü kəsək, digər bir avtomobili göstərək sizə. Beynəlxalq Qızılxaşa məxsus gələn həmin bu yük avtomobilini qarşılamağa gəlib və kolon şəklində yenidən ehtimal ki, Bakı istiqamətində hərəkət edəcəklər. Söhbətimizə davam edək. Həmin o yük karvanı idi, iki minik avtomobilinin müşahidəti ilə geriyə qayıdacaq. Hörmətli tamaşaçılar, bir daha təkrar edək. Ermənistan hökumətinin spekulyasiyası və Azərbaycan şərti sərhədinə göndərdiyi avtomobillərdən ibarət dırnaqarası humanitar karvan bugünə qədər Laçın sərhəd buraxılış məntəqəsinin yaxınlığında dayanmaqdadır və bundan əlavə 29 avqust tarixində Fransa şəhərləri tərəfindən, Paris, Strasbourg və digər şəhərlər tərəfindən humanitar yardım siyasi spekulyasiyası altında da 10 avtomobil göndərilmişdi. Lakin onlar 2 saat həmin məntəqədə dayandıqdan sonra geri çıxıb getdilər və bugünkü günə qədər həmin o yüklərin hansı təyinat üzrə paylandığı haqda da məlumatlar yoxdur. Amma gördüyümüz kimi bir daha təkrar edək, Azərbaycan tərəfindən yaradılan şərait və səhər saat 7 radələrində keçən yük avtomobili səhər saat 9 təxminən 15 radələrində Xankəndidən geri qayıtdı. Bu sahada çatdıracağımız xəbərlər bu qədər. Hadisələrin gedişatı ilə sizi növbəti buraxılışlarda məlumatlandıracaq.